Gəncə şəhər baş polis idarəsinin 1-ci polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində kultivasiya yolu ilə yetişdirilən çatənan külləri aşkar edilərək götürülüb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində şəhər sakini Ceyhun Bağırovun fərdi yaşayış evinin həyətiyənin sahəsindən xüsusi aqrotexniki qaydada qulluq edilmiş narkotik xassəli çatənə 5 bitkiləri aşkar olunaraq götürülüb. Baxış zəmanı oradan ümumi 54 ədəd çətənək yolaşkar olunub. Nindirilməz zəmanı saxlanılan şəxs çətənək yollarını özü şəxsi istifadə məqsədi ilə bəcərdiyini bildirib. Faktlarla bağlı araşdırmalar davam etdirilir.